Kimler özünü baba nene insan bilirse xahiş edin gelsin. Hele kenara gözün aydın olsun. İlk önce sen kendine bir hoş geldin eladın. Bilirsin. Sizlerin xeyir duası Peygamber xeyir duasına beraberdir. İndi ben istəyirəm bir onlara xeyir dua verəsiniz ki onlar hayatta sizlerin xeyir duası ile ruzi kismet tapsınlar. Ve sizin simanızda adlarını çektiğim, çekebilmediğim özlerini nene hesab edin, baba hesab edin. Temur baba var burada, dediler ki bizden bir Temur babası var burada. Gel baba, hoş gelin, hemen gel, buyur. Hay Bilal! Gelin baba, gelin, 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 yakın gelmem olsun. Hoş geldin, oğlu kız da olsun, gel yanlardan olsun. Sözü bakanlar olsun. Hoş bak olsun, hoş bak olsun. Necmi Məlumə, niye orada dursun? Yaxın gəlin. Ay Sadıqın, yaxın gəlin. Mübarək olsun. Xoşbəxt olsun. Allah. Elimizin olanın sağlık olsun. Ben demek isterim bütün Kıbrıs'ta yaşayan özünü Türk kanlı, Türk bilen milletlerin sağlık olsun. Ay başım. Allah'ın sağlık olsun. Bazılarımız Azerbaycanlı değil. Ben bir spor eyledim, denir babana. Ben Azerbaycanlı değilim. Allah ben Kıbrıslanlıyım. Sen de dedin Azerbaycanlısın ama sen de Türksen, ben de Türk'üm. Özünü de dedim, haberin yoktur. Nara ile bir zamana geldik. O yüzden Kıbrıs'ın sağlık olsun. Kıbrıs'ta yaşayan Cemil Özgür Türkiye'yi sevdiğim ya, Özgür Türk mühendiklerden insanlarımız sağ olsun. O cümleden ben bu kente balaca herhangi var. Rahmetli bir rahmetli ben asker dostuyum. Askerde bir yudum ki para var. Onlarla köre yemişim. Ve o köreyi yeniden itin dedik. İtin dedim ben. Allah ona rahmet eylesin. Biraz ben sözüme kulağı asmadım. Öz aklımla gitti. Neyse. Şimdi o günlerde Allah şükür olsun. Allah şükür olsun ki bu saat güzel nevesinin, nevemizin toydu. Allah bunun küçük toylarında genellik kısmet etmesin. Genellik genellik getirmiş, direkt edilmiş olan. O elimizin olmanızı sağlı olsun. Aşık diyor ki ilahi, bire de güzel olar mı? İndi gelen çeken, ne güzel çekin. Yüzüze, göz göze seyirlenmişim. Ne güzel el çekin, ne güzel çekin. Kumar gözünün güzellikle bilgesen, bu günlükte bir sen olasan bir cemen, gün üstünde aileye bak bir kesen, gör günün derdini ne güzel çekin. Salma gelmem ben de gözümden göze, gözümü gör gözümden göze, ben yazdım ne yedim, gözümden göze, ne könül el çekin, ne güzel çekin. Koydum bu cavanlarımı sakın. Allah Allah'ını sahip etsin, koşa kalbine bak, koşa kalbine. Bir güzel bir təbrik için çıkmışım. Teşekkür ederim. Var ol deyirəm. Bak budur dostluk ki itirmədiniz. Var olun. Allah sizlərə can sağlığı versin. Evet, evet. Buyur görün. Tamaşa nəsinə geldi. Bütün dedikleriniz diyecekleriniz için çok sağ olun, güzel bir musiqinin meydan meclis babaların nenelerinde, buyurun. Emur Uras Türk oldu, Türk'üş. Maşallah, ben de bir kişiliğim sana. Thank you.
Ama onu bugün de aziz turistlerine çok sağ olsun, var olsun, var olun. Bəli, hörmətli məclislər. Növbəti bir sağlığı biz ata-anaların sağlığına qeyd edəcək. Bugün Rəcəbə gözün aydın olsun deyirik. Rəcəb biraz öncə canlı bağlantı qurdu və toy məclisini salamladı. Mən Rəcəbə gözün aydın olsun deyirəm. Onun xanımı Səhərə xanıma can sağlığı arz edirəm. Eləcə də qız meydan Turan qardaşa, onun xanımı Tarana xanıma, gözünüz aydın olsun deyirəm. Qoy bütün ataların, anaların ən ümdə arzuları beləcə reallaşsın, kin olsun. Amma bugün bu gözəl toy məclisində Rəcəbi əvəz edən burada insanlar var. O toy məclisinin təşkilini ta belə deyək ki, əvvəlindən sonuna qədər. Mən... Gəl, yaxın gəl, qafir qardaş. Dursun haradadır, dursun da burada görürsün. Ay, sən də yaxan gəl. İndi bilmirəm, Sevgi xanımın atası, anası var mı burada? Şıra gelin olar mı? Yoxdur var mı? Dursun haradadır, dursun mən xayiş edirəm, dursun da buraya yaxın gəlsin. Ay, dursun. Kızın Sevgi xanımın əmsi, onun atası əvəzi, xayiş edirəm, yaxın gəlsin buraya. Haradadır. Dursun haradadır, dursun yaxın gəl. Hörmətli məclislərim, hörmətli məclislərim, mən bir ifadəni işlətmək istəyirəm. Rəcəbi bütün elova tanıyır, hamımız bilirik, hər birimizin canı ciyəridir, yaxına qalır. O bugün burada yoxdur, amma onun bu işini təşkil edən bax bu insanlardır. Bəlkə bunlardan başqa kimlərsə ama mən yəni bunları gördüm və sizinlə bərabər bu işə əl qoyan insanların hər birinizin qarşısında mən baş əyirəm. Bax, budur əmrlik, budur dostluq, budur qardaşlıq. Vəfadar, yaxın gəl, vəfadar, yaxın gəl buraya. Budur qardaşlıq, budur dostluq, budur arxa dayaq olmaq, budur dar gündə və elində durmaq. Sizlərin qarşısında dönə-dönə başlayalım. Var olun. Belə bir dostluq, qardaşı olan insan min il yaşamaq onun mənəvi haqqı var. Hər birinizə bax, belə dostlar, qardaşlar arzu verir. Sizlərin qarşısında dönə-dönə başlayalım ki, siz Rəcəb burada olmuyor, onun evladının toy məclisini bu səhədə, bax, bu cür, bu geniş şəkildə təşkil edən üçün var olan. Öpürəm sizləri bağırma basına. İndi bax, Rəcəbin əvəzindən, özünüzün əvəzindən, qardaş da qız balanın atasının əvəzindən təbriklərinizi çatdırın. Çünki sizin bugün elədiyinizi qoy o gənclər gördülər. Bu bir tarixdir. Açıqlı deyirəm ki, hər oğlun hünəri deyil, üç gün, beş gün,
bu işlerin dalımla her əzabına əzətin olsun. Bir daha canınız sağ olsun. Öpürəm sizləri. Təbrikləriniz işlər. Çox sağ ol. Bir iki gözəl gündə qardaşım görə biz biliyoruz. Həmin bir dəyək var. Bu gözəl günə mübarət edin. Xoşbaq olsun. Xoşa qarşıda. Yalın dəyək şəhər olsun. Sağ olun. Biz Səyaniyə Ələcəvə göz aydınlığı və bu ki təbrik edirik, xoşbaxt olsunlar, oğulu şah olsunlar. Gözəl günlər sizlər olsun. Gün o gün olsun. Yenə bir gün gözəl balalarımız üçün yığlar, toy keçirik. Mübarək olsun toy. Çox sağ olun, sözlərinizin gələrlərim çox gönül edirəm. Mən bütün məclis əhlini salamlayıram, Mabiyyəli öz adından xoş gəlmək deyirəm. Yəni, Rəcəmlə Səyyarə burada olmasa da sizin sayənizdə şükür yaxşı keçəcək inşallah. Fərman müəllimin sayəsində sizin sayənizdə canınız sağ olsun. Mən bu dolarla təbrik edirəm. Səyyarəyi də Rəcəmə təbrik edirəm. Bizim bu görələr güzel babalara təbrik edirəm. Arz öndürəm, yaxsında qocalsınlar, gözəl babalar böyükmüş olsunlar. Şübhət olsun, ağır köşədə olsun. Demirin söyləyəm. Gözlərə aydın olsun, Rəcəb Şeybanı səyələ gələk. Günü gün olsun, gözlərin ışıq olsun. İndi sizin xanımlarınız da burada iştirak edin. Çox xoş edirəm. Xanımlarımız da buyursunlar, yaxın gəlsinlər. Gözəl bir musiqi istəyəcək mən musiqilərimizdən. İnşallah, balalar, sürəniz bol olsun. Var olun, Allah korusun sizi. Hamınıza ailə ayrıqda ayrı təşəkkür edirəm. Neçə dəfə Rəcəblə mən danışmış Səyyarə bacına ürəklərə vermişəm ki, narahat olmam. Siz burada olmasanız da sizin belə gözəl qardaşlarınız var, belə gözəl qohumlarınız var. Niyə də toy zəif keçməlidir. İnşallah, inşallah yadda qalan toylardan biri olar. Bunu kanalı da belə görüntülü danışır. Göz aydını verin Rəcəb qardaşa da, Səyyarə bacıya da, Əliyyət, sizlərə də göz aydını verin. Qohumluğumuz daim olsun. Var olun. Gözəl ailə, gözəl ailədən qohum olun. Qohumluğumuz daim olsun inşallah. Allah sevindirsin. Günə gün olsun, il başında Rəcəb də, Səyyarə də, Turalı hamısı qucaqlarına günlərə gəzdirsin. İnşallah. İnşallah, buyurun. Həl olun, hər şey güzəl dəyə Səyyarə. Öpürük bağlarımıza başlayın. Yenə biriniz siz də buradasınız. Sizə vəzirlər, bütün qohumlar buradadır. Allah hər birini var eləsin. İndi bizə gözəl bağlı, hər siz dərək sevin. Bak ailələriniz hamısı ham gəlsin. Oh!
var olun. Bir daha sizlerin her birine tomuz, var olun diyelim kardeş. Allah canınıza sağlık etsin. Öz evlatlarınızla, babalarınızla birlikte, hanımlarınızla birlikte bizim varlığı kalsınlar. Bana! Bugün de ata kadar, ana kadar sevilenler kardeş bacılardır. Bugün beyimizin kardeşine can sağlık arzuluyoruz. Emine, Emin burada var mı? Burada. Öz hanımı, Nazlı hanımla birlikte. Emin yakın gelsin kaç yerine burada bacısı varsa. Hanımı da burada mı bebeşler? O da yakın gelsin. Emin Darol. Şimdi bacınız Elza Türkiye'de. Şimdi ben bilirim ki aileliyle olan orada duran atak ana. Ben bu efir vasıtasıyla Elza Hanım'a da can sağlık adı veren öz yakınlarıyla, razilerle birlikte. Sizlerin simasında kimler özünü eşenmeyen kardeş, bacı hesap edilirse ben onları da buraya davet ediyorum. Çok hoş ederim. Kim özünü kardeş bacı hesap edilirse yakın gelsin. Gözünüz aydın olsun. Çok güzel tanıyorum. Bana kızım gözün aydın olsun. Ay sağ ol bana sağ ol. Allah razı olsun. Yani emin uşakları, baba uşakları kimler özünü kardeş bahçesine bilirse yakın gelsin. Çok hoş ederim. Her birinize can sağlık arzuluyorum. Ben de burada yine derim ki o ailede emin uşakları, baba uşakları çoktur. Yakın gelsin arkadaşlar. Kimler var? Buyur görün. Allah hoşmak eylesin. Gelin görün kimler varsa da yakın gelin kızlar, yakın gelin bana. Gel gel bana. Buyur canım. Sevgi hanımına, kardeşlerine. Allah hoşmak eylesin. Uşak olsun, var mı? Uşak olsun. Allah'ın olsun. Başla, başla. Bak biz burada iki nöbelin adını çektiyse o demek diyor ki siz kardeş bacı diyorsunuz. Yok, en uşaklar, mama, daya, var uşaklar, hamınız kardeş bacısı alırsın. Allah hamınız var eylesin. İndi güzel güzel mahvalı kart sizde rəks edin. Kardeş bacısı anlaştı ya. Sen, sen, başımın tacı kardeş, sen, sen, gözümün yolu kardeş, sen, sen, evlimin yazı kardeş. Yeah.
Atalar qədər sevinən insanlar, əbələr, mamalardır. Biz məsələn başlandıqda qeyd elədik ki, dünya gəlimli, gedimli dünyadır. Əmələrdən dünyasının çox erkən dəyişən əmsinə cənnət məkan arzulayırıq. Bugün Akir əmsinin ruhu şaddır. Onun qardaş balasının gözəl bəqra gələdir. Onun xanımı burada Rahilə xanım iştirak edir. Onun canı sağlığı arzulayırıq. Tofiq əmsinə öz xanımı Afətlə birlikdə gözünüz aydın olsun deyirik. Bu, toy bəzinin təşkilatlarının biri əsası. Salih Umar, eləcə də Valih Nazlı Türkiyə dədlərdən ədənə qatılıb təbrik ediblər. Onların hər bilənə təşəkkür edirik, can sağlamaq edirik. Və eləcə də Gülmanı anasına gözünüz aydın olsun deyirik. Öz yaxınları, əzləri ilə birlikdə. Və kimlər özünü bəyimizə əmin, mama hesab edirsə hər bölərdə. Qoy bütün əmilərin, mamaların zəhmətləri qardaş balasının xeyir işlərinə toy məsələnə çəkilmiş olsun. Mən böyük məmuriyyətlə. Tofiq qardaş, qaytılın, yaxın gəl. O cümlədən Gülmanı və kimlər özünü əmin, mama hesab edirsə yaxın gəlsinlər. Tofiq, qoy o qabları gəlsən buraya indi. Artıq o həyatı bir qıbarı var mı burada? Mən xaşıq edirəm, burada yaxın gəlsin. Rəhlə xanım, ay rəhlə. Rəhlə xanım var mı? Allah hər birərdə can sağlığı versin. Tofiq, bir daha canın sağ olsun qardaş. Mən məclisin başlangıcında bu bayaqları qeyd elədim ki, sən nəninki əmlik, səninlə bərabər burada vəfadar, dursun, rafiq. Doğrudan da o tam varlığı ilə mən o sözü elə belə kefə söz gəlişi demədim ki. Bunu heç kəs elə bəzdir, sağ olun, üzrünüzə olsun, var olun. Bugün bir ilə əmin kimi sənin təbriklərini eşidək. Xoş arzularını diləyək, ondan sonra baxacaq işini. Coşkun, mən coşkun, onu qoy sənə gəldim. Atan yoxdur, madəm vəzifədir. Bir an deyirəm, xoşbəxt olun. Ürəyinə böyük, həmdə yaxın qalışdır. Afət xanım. Ərşəd, Allah xoşbək qalasın. Bir əmrin təbrik edin. Gəcəmin göz aydınlıq. Ordun təbrikləri çatdırın sizə. Bu iki vaxtıyla. Başqa olan orda vacibin Allah canına can sağlayın. Rəhəm, gələdə. Rəhəm, gələdə. Adıya qalın, yenişəm inşallah. Sizin də gözünüz aydınlıq. Elmurdun olsun. Allah xoşbəxt eləsin, yaylandan eləsin. O gün olsun sayərə də babalarını qoyur. Qanası olana da gəlsin. Xoşbəxt.
gözümüz aydın olsun. Ha kızım sen de gelsene ya. Gel gelin kızım. Dur gelin baba. Ve bizim kalak oğullarının ikisi de, üçü de kraftardı, yani... Sadece Ali, telefonda koşuldular önce, tebrik ederim. Gözünüz aydın olsun, gör bu cavan oğlan dikti. Allah hoş geldin. Kraft olanlara da salamlarımızı gönderdik. Böyle, her birine can salvardır. Güzel bir musiki, meydan amlarım, babalarım, bunların numaralarım. Bak, haşeler, bu emi, mama... Kimler kohum düşür, kırakta kalmıyor. Hamımızı da kısırlar, doğrular. Kırakta da izleyirler, baktılar bizden. Allah, gözünüz aydın olsun, Palo. Gözünüz aydın olsun. Allah bin putak eylesin. Hele sizin evazınızdan hamımızı oynuyorum. Maşallah. Evlere tebrik edelim. Palo, öpürüm, öpürüm Palo. Atma bir cebepere, üskarlıdan bilesem. Dileyi başka şefere, dedi kimi ben Müzik
başıma vurmalım. İşim verdiğinden ibadete, vurmalım başıma vurmalım. Çox sağ olun, əmələr, əmələr, onların nümayəndələri, qollarınıza, güc, dizinizə taqət. Bəli, dayı adı uca, dayı köldəsi əvrələm köşkədə. Əlbəttə, dayılar ana qədər müqəddəs, ana qədər əziz, ana yarısıdır. Bugün mən dayıların hər birlərdən. Dursun dayısına, Rafiqə, Rantik dayısına, Faminə, Asimə, İrşada, əlbəttə, hər birlərinə öz ailələri ilə birlikdə, əzləri ilə birlikdə, o cümlədən xalalarının hər birlərinə, Esmirə xalasına, Sibetə, Rimaya, Tahirəyə, Saminəyə, öz ailələri, əzləri, yaxınları ilə birlikdə və eləcə də kimlər özünü dayı, xala hesab edirsə hər birlərinə, gözünüz aydın olsun deyir. Qoy bütün dayılar, xalalar, bacı balasını xeyir işində başda dayarsınlar. Dayılar, xalalar, qohumları cəlb eləyəndə bax, belə ki, gözəlmələrə cəlb eləsinlər. Mən Dursunu, eləcə də Rafiqi, Rantiqi, Famili, Asimi, Xayşilim, anları çəkilən şəxslər, Eşadı, ailəvi şəkildə hər bir xanımlarımızla, övlatlarımızla, o cümlədən xalaların hər birə. Esmirə xalası, Sibet xalası, Rəhmədir, Tahirədir, Sandırədir. Hər biri öz ailəsi ilə, övrətləri ilə, yaxınları ilə, əzləri ilə buyursunlar qarşıda. Gəlin görək. Çeytar, eləm. Mən bütün dayılara, yaxın qarşı, yaxın qarşı.
gözün aydın olsun, nasıl başlangıcında bir ifade işlettim. Valla, Dursun Ağabey, sizi kimi insanlarla insan milyon yıl dostluk, yoldaşlık edemezdi. Var olun, sizlerin bağrımı başına, sizlerin siması, bütün dayıları, kanalarını verilen atılıyor. Bir daha göz aydınlığı var, bir daha dostluk olsun diyeyim. Güzel yıllarda, güzel bağlar nasip edersin inşallah. Allah hoş geldiniz. Haa Ramiz dayısı, haa kaç yılın? Haa evlatlar burada mı Ramiz? Bizim evlatları kaç yılın yakın gelsin, Ramiz dayısı. Haa o cümleden Sevgi Hanım'ın dayılarından. Halaların kim varsa buraya gelsinler. Sevgi Hanım'ın dayılarından, halalarından kaç yılın? Dursun bir şey oldu. Ben bu kadar dayıların halalarını adım çektim. Bunu çoğun sonra halalarını adım çekildi. Gelecekler, gelecekler. Bakın şöyle hamısı meclislere bakıyorum. Ramiz'in evlatlarını ağırladık. Her şeyle bunlar da yakın gelsin. İnşallah. Bir gözlü herisinin bacılar ağırladı. Halalar ağırladı. Yakın niye geldin? Allah hoşuna gitsin. Var olun, insanın adı var olun. Var olun, var olun. Allah razı olsun. Ve bütün o dayı, hala, nümayenleri. Gelin yakın gelin. Hoş bak. Koşa karşısın. Ay Firuze. Bir ışığa içmesin. Koşa karşısın. Koşa karşısın. Allah. Güzel günler bulanık sizin kirasın. Yine alacağınız seyahatiyi tebrik ediyorum. Bir güzel gündem. Bir güzel gün bütün ağlarında kısmet olsun. Sıfırlar başlar. Akar, Nebi bir de kimese bir yakın geldi. Buyurun. Dayılar, onlar, onların nümayendeleri. Kim varsa herkese yakın gelsin. Hele ben bunlarla razılaşırım. Çoğunla Ramiz'in yoldaşlarına gelir. O bir oğlu, gelsene Zagadar'ıza. Gözümü gelsene burada var. Rahmetlilerin uşaklarından var, kızlarına, babalarına. Hamınız yakın gelin. Hay Rantik. Ben Rantik'i cevap verdim. Rantik baba. Famili Asim'i inşaatı vur yakın gelin. Hay hamınızı bak. Köy büyük değil, yakın gelin. Hay Dayat. Niye orada durursunuz kadar zor? Rantik yavaş yavaş yakınlaşın başladı. Var olun, var olun. Gözünüz aydın olsun. Hayır abi. Siz başkan haradasınız, niye yakın gelmesiniz? Hayır abi. Sen önemli, siz başkan niye oradasınız? Hamdınız yakın gelsen bir çöküm yollar. Ne olsun, nasıl kadar zaman? Dalem dalem gezilerde. Kaynak alası da sonra. Ne satırlar yazdım, ne misralar kozdum. Ne satırlar yazdım, ne misralar kozdum. Sana bir şiir yazdım, sana bir şiir yazdım. Gülüm gülüm gülüm, gülüm gülüm gülüm. Gülüm gülüm gülüm, gülüm gülüm gülüm. Ölüm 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 ölüm.
Thank you.
Kirvəli bugün fəaliyyətə də çox əziz durdu. Və həm də necə kirvə?
bu toy məclisinin təşkilini belə deyək ki, ürəyində duran vəfadarı salam verəm öz xanımı Sahilə xanımla birlikdə, öz ailəsi ilə, öz övlətləri ilə, gözünüz aydın olsun deyirəm. Vəfadar, gün o gün olsa Rəcəb də öz borcunu ödəmək üçün sizin nəvələrin xeyir işində beləcə canlıdan qayarsan. Yaxın gəl qardaş, sizin xanımla sahibələşim. Mən çox xoş edirəm, Sahilə xanım da yaxın gəlsin. Bilirsən, yaxşılıq elə bir şeydir ki, o ailədən binəyə başdan gəlir. Allah sizə tanıza nəmətləsən, çox gözəl bir insan, çox gözəl bir el aqsaqqalıydı. Mən ona dəfələrlə bizim söhbətimiz olmuşdur və həmişə o kişə mən həsət apardım və elə ailədən də belə olanlar olmalıdır. Buna söz yoxdur, ot köküzlə bitər. Allah canınızı salam edin. Sizlərə bağırma basıram. Bu kirməli yollarında sizlərə can sağlığı arz verirəm və mən məlçin başında o sözü elə belə söz gəlişi deməmişdim. Bu doğrudan hər oğlun önəmli deyil ki, o kirmələr, dayılar, dostlar, yaxınlar bu toy məlçinin təşkili belə gözəl aparsınlar. Var olun sizlərə. Təbriklərinizi işləyəcək. Bir daha deyirəm, kirəmi gündəyəm. Yine görürsün ki, bu ballardan gözünüz aydın olsun və orada bir hədiyə kimə verirsin? Sevgi xanım, Ece bəy, xayiş edin, buraya yaxın buyurasın. Kameradan xayiş edəcəm ki, bu hədiyəni təqdim etmə mərasimi tam dəqiqə götürsün. Və qədər sənin oğlundur, elə mi? Gəlinə dolar. Ay maşallah, Allah saxlasın. Göstər qızım, kameraya təqdim elə gələ yoxdur hədiyəni. Çox mübarəkdir. Buyur qızım, təqdim elə. Gəl yaxın, gəl. Çox mübarəkdir. Sevgi xanım, kirmələr tərəfindən sizə bağışlanan bu hədiyə sizə xoşbəxtlik, saadət gətirsin qızım. Onu can sağlığı ilə gözləsin. Vəfadar, çox sağ olun. Qazancınız çox olsun. Pullarınız xeyir işlərə, hədiyələrə, gözəl günlərə xərcləsin. Və gözəl bir musiqi ilə meydanmaz kirmələrindir. Əliyyət məlum, davadan da, vəfadar, üzvüzə qoşsun. Ailəm də, ballarım da, gəlin balamın da, nəvəlim də. Çox-çox razıyıq hamı sizə. Var olun. O nə demək, çıxarı belə saxlanırmışım. Ay maşallah. Buyurun. Açıbağda olsa gülün dolara, İmam ki dertine derman olara.
Ama bu toy elə gözəl keçir ki, heç Rəcəbə ehtiyac da qalmadı.
Allah can sağ versin. Beyimizi gelmesi hoşuna arzu edirəm. Dünyanın gözəlliyi də sizden olsun. Əliyan müəllim, biz de vətəndən qıraq deyidik. Dünən geldim, gelin gördüm yerdə dəvətim ama var açılıb Rəcəb. Elxana sən gelin, bu bu hocam, bu Rəcəb değil mi? Neysə, gözəl oldu. Herkəsə gözəl gün, xoş gün, gözəl müəllimi mən salamlayıram. Müəllimi tamam bütün, herkəsə gözəl günlər. Bir alqışlar gəlsin, neyə gəldin şərəfinə. Allah sizləri var yəsin, canınız sağ olsun. Yəqin ki, Bərman qardaş, o Məhəmməd Kazımov rəhmətli deyirdi. Mən meydanda tək qalan oğlan deyirəm. Bu dostlar meydanda tək qalan dostlar deyil. Bizi tək qoymazlar, hamı rəqsən dəvət edirik. Var olun, sağ olun. Baksa, çox sağ olun. Mən sizi izləyirəm. Hələ sizlərin, müğənilərin kəndimizdən qırağa gedişi elimizin, obamızın ucalığıdır. Var olun, sizləri bilirik ki, səfərlərdən qayıdırsınız. Hər dəfə səfərdən qayıdanda böyük bir hisslər, arzuna hisslər əqarsınız. Gözünüz aydın olsun. Və bu gün dost boyunda. İndi söz sənin özündür. Valla mən bu oxuyasın. Arasın. Bəyimizi gəlmiş dəvət edirik. Bir gözəl mahnı ilə. Xoşlar olsun. Thank you.
Çok sağ olun. Sağ ol Məksəl, var olasın. Bəli, gözəl deydin, Rasim səhvəsi o qədər sağlaram. Rasim mənim gözəl dostumdur, bu sənəddə ən yaxın dostumdur. Hamıyı çox istəyirəm, amma Rasim mənim üçün balaca qardaşdır, mənim əmrəyimdir. Qıraqda olanda adam doğrudan vətənin istəyir, Allahın dostum. Və buradan da biz qırağa gedəndə bizə dəyər verən dostlar var, ev oğullar var, qabalımız var. Hamısı qarşısında baş əyirəm, bizləri belə saxlayırlar. Biz onların sayəsində o dəyəri alırıq. Bir daha qıraqda yaşayan bütün hər kəs alqış gəlsin, xahiş edirəm məclisə. Onlar bizim ürəyimizdir, canımız, ciyərimizdir. Və Ceyhun qardaşımız da bizim sənətkar yoldaşımız. Salamlayıram Ceyhun da. Var ol. Çox sağ ol məclisə, var ol. Sağ ol məclisə. Qoy həmişə səsin dünyanın hər yerindən gəlsin. Çünki sürənin istəyir xoş, niyyəti alidir və qabalımızı təmsil edirsiniz. Mən sizləri izləyirəm. Sosial mediyadan övrəyim davadının bacağında çıxan komet yazılandı tanısa bilirsiniz, var olun. Çox sağ olun, bəli, bugün bu gözəl toy dalsında Şən bəy bizim sinif yoldaşları, onun dostları iştirak edir. Burada var mı Eşən olan? Hər də Eşən bəyləşir, ocaqanlar, yaxın gəlsinlər, gəlin bilin. Eşən bəy bizim sinif yoldaşları, dostları yaxın gəlsin. Gözünüz aydın olsun. Aileli olanlarınız var mı sizlerin içerisinde? Ay maşallah. Sizlere can sağlığı arzuluyorlar. Mektep illeri ele bir ildir. Onu vaxt geçince yüreğiniz daha çok seyirme geri kaytarma mümkün değil. Çünkü o illerde siz birbirlerinizi tanıdınız, birbirlerinizden dostluk alakası kurmaya başladınız. Ve ben arzuluyorum ki müstakil hayata kadem atandan sonra da bu dostluk çıkartmayacaksınız. Bu yollarda size uğurlar dilerim. Hər birinizi bağırma basına, var olun deyirəm. Mənim millətimin, xalqımın, oğlumun bax belə gözəl toylarda iştirak etməyə yarışır. Buyurun. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. İnşallah bu günə başa düşməkdən olan. Biz də keçirdi dostluq. Ondan sonra inşallah dostluqda davam edir. Xoşbəxt eləsin. Hər birinizə can sağlığı arz verirəm. Burada iştirak edən, təbrik edən, təbrik edən bilmək, gəlib çatabilmək. Bütün dostlarınızla gözünüz aydın olsun deyirəm. Və gözəl bir musiq ilə meydan məclis sinif yoldaşlarının dostlarına. Bir dənə sizlər ricam var, cavanlar. Hamımızın başınıza dönüm. Xatirinizi çox istəyirəm. Hələ toy davam edir. Bəyi solunluqda mən imkan yaradam, siz bəyi olmaq. Solunluqda imkan yaradam. Hələ toyumuz davam edir, bunu olamışsınız. Hələ mən bunların başlığa, mən də öyrəm, mənə başlıqdan çıxırəşir. Hə, oldu mu? Solunluqda sizə imkan verəcəm. Şəhsən mən özümlə mənizi verəcəm solunluqda. Hə, oğlu, onu tələbəli illərlə başlayar, sonra çevirəlim mən bu olam. Məqsəd qardaş da sağ olsun, güzəl şəhərləndirdi, Elxanlar olun, şakalar olun. İndi bəyimizin dostları. Sinif yoldaşlar. Hələlərik illəri, illəri, illəri unutmalı, ümitsiz, boyasız günləri. Hələlərik illəri, illəri, illəri unutmalı, boyasız, boyasız günləri. Boyasız, boyasız büyümeleri. Derebelik illeri.
Gürcistan yerlisiyim, Azeri milletiyim, gelişim sen sular.